Bir də vaxtınız xeyri, hörmətli izləyicilərimiz və söz verdiyimiz kimi biz canlı efirimizi davam elətdiririk və studiyamızın qonağı Rauf Arifoğludur. Düşünürəm ki, onun təqdimata ehtiyacı yoxdur. Rauf bəy, xoş gəlmişsiniz. Və elə dediyim kimi tarixi günlərdə biz görüşürük sizinlə. Çox böyük arzusunda olduğumuz Xankəndi məsələsi artıq həll olmaq üzrədir. Təbii ki, buna gedən yol da olduqca ağrılıdır. Hələ ki, məsələlər tam dəqiqliklə həll olunmayıb. Yevlax görüşündən sonra Xocalıda görüş baş tutdu. Mən istəyirəm ki, öncəliklə biz həmin o görüşlər barədə danışaq. Qarabağda yaşayan erməni sakinlərimizin nümayəndələrinin Yevlaxda və Qarabağ, deməli Xocalıdakı görüşləri ilə bağlı danışaq, sizin fikirlərinizi alaq, daha sonra söhbətimizi davam etdirək. Yevlax görüşü çox önəmli idi. Birinci, məkanın seçilməsi olduqca dəqiq bir nöqtə atışı idi. Çünki ermənilərin hər bir strategiyasında hər zaman Yevlağa gəlmək, Aran Qarabağa qədər Azərbaycan torpaqlarını işğal etmək və Kür çayının sağ sahilində özlərinə sərhəd düzəltmə kimi bir axmaq bir demək, fikir olub. Fikir də deyil, ciddi şəkildə hərbi strateji bir plan olub. Hətta bununla bağlı müəyyən müddət aksesuarlar da buraxmışdılar. Kibrit, içki, siqaret və Kür çayından su içən donuzların fotoları və s. Bu çox önəmli idi. Biz onları gətirdik Yevlağa. Yevlaqda isə Azərbaycan dövləti özünün təkliflərini və şərtlərini, daha doğrusu Azərbaycanın mərkəzi hakimiyyəti, orada olan asi, üsyankar və separatçı icmaya özünün şərtlərini və vazgeçilməz, dəyişilməz şərtlərini irəli sürdü. Bu sil deyil. Şərtlər ondan ibarətdir ki, oradakı separatçı rejim özünü buraxmalıdır, bunu elan etməlidir. Azərbaycanın bütün atributları Azərbaycan ərazilərinin hər nöqtəsində təmin olunmalıdır və Azərbaycan heç bir boz zonası qalmamalıdır. Eyni proses və digər texniki məsələlərlə bərabər Xocalı danışıqlarında baş verib. Orada da şərtlərimiz eynidir. Erməni tərəfi bizim şərtlərə uyurmu? Bizdəki məlumatlara görə bəli, sadəcə zamana bağlıdır. Ermənistan separatçı rejimi özünü buraxacaq. Azərbaycan, bu artıq gün məsələsidir. Bütün bölgələrdə öz suveren haqq və hüquqlarını, dövlət atributlarını təmin edəcək. Məsələn, indi Ağdərədə bir neçə saat əvvəl Azərbaycanın Ağdərə mərkəzinə bayrağını sancmasına dair videolar yayıldı. Yəqin ki, sizlər də və tamaşaçılar da bunu görüblər. Bu, o deməkdir ki, proses artıq başladı və Ağdərə Azərbaycandır. Azərbaycan öz ərazi bütövlüyünü 24 apreldə Həkəri çayı üzərinə Laçın keçid buraxılış məntəqəsini postunu qoymaqla təmin etmişdi. İndi isə 19 sentyabrda öz suveren bütövlüyünü, suverenliyini təmin etmiş oldu. Ağdərə, Sərsəng Soğanbarı, eyni zamanda Çələklər yolu, yəni Ağdərə, Kəlbəcər yolu ki, bunlar birinci dərəcədən bizim üçün stratejidir. Bunlar Azərbaycanın tam nəzarəti altındadır. Hərbi nəzarəti biz təmin etmişik Xankəndiyə. Yüksəkliklər, giriş, çıxış, köç, bunların hamısı Azərbaycan dövlətinin və hərbi bizim gücümüzün nəzarəti altında. Təbii ki, orada xüsusilə Xocalı, Əskəran, digər kəndlər, bölgələr, Şuşanın 31 kəndi, bunların hamısı sırası ilə Azərbaycan dövlətinin və mərkəzi hakimiyyətin tam nəzarətinə keçəcək. Və xüsusilə də elə sizin vurğuladığınız kimi Azərbaycan öz iradəsini yer etdi və bir neçə saat ərzində Xankəndinin işıqlandırılması məsələsini Azər işıq vasitəsilə təmin etməsi də əslində bu özü Azərbaycanın imkanlarının göstəricisi idi. Rauf bəy, siz vurğuladınız ki, təbii ki, zaman alacaq. Burada bizim izləyicilərimizi, ümumiyyətlə, Azərbaycan vətəndaşlarını düşündürən ən önəmli məsələlərdən biri odur ki, həmin o kukla dövlət özünü nə vaxt buraxacaq və necə gerçəkləşdiriləcək bu? Çünki bugün Xankəndinin əslində elan olunmaması, təbii ki, biz görürük bayraqlar var, Ağdərənin elan olunmaması, bunun təbii ki, siyasi bir səbəbləri var bu öz yerində. Ancaq kukla dövlətin özünü buraxmaması
xalqımızı narahat eləyir. Hələ də bununla bağlı heç bir qərar verilməyib, hələ də bununla bağlı heç bir, belə deyim də, ünvanlı olaraq mesaj yayılmayıb. Bu nə qədər müddətə baş tuta bilər? Onu, yəni bizim, mənlə hər bir rəhbərlikdə, nə siyasi rəhbərlikdə, dövlət rəhbərliyində təmsil olmuram. Bir jurnalist. Mən bunu qarşı tərəf üçün deyirəm, yəni onların politoloqam, amma bizim də məlumat qaynaqlarımız var təbii ki. Bizdə olan məlumata görə Şahramanyan, bu qondarma rejimin yeni özündən rəhbəri Azərbaycan dövlətinin təmsilçiləri ilə görüşüb, özünün xahişi ilə və xahiş edib ki, siz sual şəklində qoyduğunuz proses bir neçə gün ləngidilsin. Çünki bilirsiniz ki, hal-hazırda Xan kəndində xaosdur. Bir köç var, əndişə var, narahatçılıq var, bir böhran yaşanır. Üstəlik də dünən orada yanacaq çəninin patlaması nəticəsində kütləvi ölüm və 200-ün üzərində yaralı var. Belə bir situasiyada bizdən xahiş olunur ki, bayraq və ordunun girməsi, digər məsələlər biraz təxirə salınsın. Azərbaycan təbii ki, bunları anlayışla qarşılayır və mən bunu doğru hesab edirəm bir müşahidəçi kimi də, bir vətəndaş kimi də. Köçə imkan vermək lazımdır. Kim, nə zaman və nə şəkildə köçmək istəyirsə, köçsün. Qalmaq istəyənlər qalsın. Məsələ aydınlaşsın, rejim özünü buraxsın. Bu qədər gözləmişik. Bir 33 illik bir döngüdür bu. Bunun tamamlanmasına günlər qalıb. Hər halda 33 gün çəkməz. Çox qısa bir zamanda. Əsas məsələ odur ki, proses tamamilə Azərbaycanın nəzarəti altındadır. Bizim suverenliyimizin bərpası hərbi istiqamətdə həyata keçirilir. Yalnız onun faktoloji tərəfi qalıb, bu da bir neçə günə həyata keçirilir. Çox maraqlıdır ki, oradan çıxan ermənilər belə bir ifadə verirlər. Hətta sizin də elə yeni müsavatda da bu videolar getmişdi. Orada göstərilirdi ki, onlar deyirlər ki, bizi kənd soveti gəldi və dedi ki, çıxın. Bunu dünya bizim əleyhimizə istifadə eləməzmi? Çünki biz onların çıxmağını istəmirik. Bizim üçün fərqi yoxdur, yaşaya da bilərlər. Amma oradan çıxardılırıq və bizə kənd soveti gəldi, dedi ki, tərk edeyim buranı. Bunu necə əsaslandıracaq? Ermənilərin belə total köçü, doğrusu deyim, mən də gözləmirdim. 15 min, bu sabah olan məlumata görə 15 min erməni köçüb. Bu, əhalinin az qala yarısı deməkdir orada yaşayanların ya da böyük çoğunluğu deməkdir. Burada üç səbəb var. Birincisi, Qarabağ ərazisində yaşayan ermənilərin böyük əksəriyyəti hərbi cinayətkar və yaxud hərbi cinayətlərdə iştirakçıdır. Ya özləri, ya övladları, ya qardaşları, ya yaxınları. Və yaxud da ki, ataları birinci Qarabağda. Yaxud da bəli, razıyam. İkincisi, yəni bunlar qorxurlar. Eyni zamanda bunlar həm də günahkardırlar. Siz bilirsiniz ki, birinci Qarabağ müharibəsi dövründə Azərbaycan qaçqınlarının, dinç cəmaatın əsir düşən qismi Xan kəndində saxlanıb. Şuşa işğal olunandan sonra bir qismi Şuşa həbsxanasında. Amma böyük əksəriyyət Xan kəndində əhali bəzəndə onları bölüb öz arasında. İşçi kimi işlədib, döyüb, təqdir edib. İşgəncələrə məruz qalıb. Bəzi fragmentlərdə öldürüb Azərbaycan əsirlərini. İndi o mələk kimi görünən və erməni pis, Azərbaycan yaxşı deyən yaşlı adamlar var. Hamısı da Azərbaycanca danışır. Həmin vaxtı onlar çox gənc idilər. Əminəm ki, onların da günahları var bu məsələdə. Qorxudan gedirlər. Bu birinci amildir. Ki, əvvəl-axır istintaq Azərbaycan dövləti bunu biləcək. Əvvəl-axır. Bu qorxudan gedəndir. Bax, Vaqif Xaçaturyan tutuldu. Meşəli soyqırımının bayisgarı. Gördünüz, dosyalar çıxdı, şahidlər çıxdı və istintaq altına alındı. Eyni, onlar da çəkinir və qorxurlar. Bu birinci amildir. İkinci amil bunların özlərinin maraqlarıdır. Onlar qaçqın statusu almaq istəyirlər. Qaçqın statusu alan erməni Fransiyada gedə biləcək, Amerikaya, bunların nəzərincə, Amerikaya da, Rusiyaya da, başqa yerlərə daha yaxşı həyat üçün. Siz o gedənlərin görüntüsünə baxın, onların qeyminə baxın, əzi yüzük vəziyyətdə olan insan həyatı yaşamırlar oradakı
o rejimin günah ucubatından ve Erməni dövlətinin günah ucubatından. Yani daha yaxşı həyat üçün qaçqın statusu almağa gedirlər. Eyni zamanda da bir sıra ölkələr, İsveç, Fransa, Amerika, qaçqınlar üçün o Gorusda qurulan, əvvəlcədən hazır olan düşərgəyə pul ayırıblar. Və o pulların bir qismini də almaq üçün ki, alarıq, gedə bilməliksə geri dönərik. Bu ikinci amil. Üçüncü amil siz deyəndə. Yəni, dövlətin təhriki var, Ermənistan dövlətinin və eyni zamanda erməni lobbisinin. Bu prosesi həyata keçirirlər, bir etnik qrupun kökünü təhrik edirlər ki, gələcəkdə Azərbaycanı beynəlxalq məhkəmə platformasında sıxışdıra bilsinlər. Mən bunu gözləyirəm və yaxın gələcəkdə biz beynəlxalq məhkəmələr platformasında mücadilə verəcəyik. Düzdür. Bizim də çox güclü bazamız var, bizim də argumentlərimiz var, bizim də dosyelərimiz var, bizim də milyonlarla, milyonu keçən qaçqınlar ordumuz var. Həm birinci Qarabağ müharibəsində Qarabağdan qaçqın düşənlərdir, torpaqlarını, kəndlərini, evlərini itirmiş insanlar, həm də ondan əvvəl Qarabağ-Azərbaycan icması adı altında indi tanınan Qarabağ Azərbaycan, Ermənistandan zorla deportasiya olunan 300 minlik 88-ci ildən söhbət gedir, soydaşımızdır. Və bizim dəlimizdə və biz görünür ki, artıq sahədə qalib gəldik, diplomatiyada qalib gəldik, yaratdığımız yeni status quo-nu dünyanın bütün mərkəz və platformalarında, güc strukturlarında, hərbi platformalarında qəbul etdirdik, amma bundan sonra bizim yarışmamız ermənilərlə İki istiqamətdə olacaq. Bir, informasiya sektorunda informasiya müharibəsi davam edəcək. İki, beynəlxalq məhkəmələr platformasında. Biz də ona hazırıq. Bizim də çox güclü argumentlərimiz var. Eyni zamanda da bizim müharibə səbəbindən kompensasiya tələb etmək baxımından gizli bir silahımız da var. Aha, mən ilərsizlə diqqət ora çəkmək istəyirəm. Çünki sizdən öncə də bizim Türkiyəli jurnalist qonağımız var idi və onunla da danışdıq bu məsələ. Nəyə görə onu misal çəkirəm? Türkiyə basınında belə bir məlumat çıxıb ki, əslində Azərbaycan təzminat olaraq Zəngəzuru və Göyçə gölünü istəyəcək. Belə bir məlumat var ki, Azərbaycan həqiqətən də burada bu məsələdə əli güclüdürmü yetərincə? 300 milyard civarında rəqəmlər səslənir. Bu dəyişir bu rəqəmlər əslində. Azərbaycanın Türk mətbuatında belə deyir. Azərbaycanın bunun qarşılığında Ermənistanın pulu olmadığı üçün Azərbaycanın təklif etdiyi bir change, dəyişim variantı var. Pul 300 milyard yaxud 200 milyard haqlısız rəqəmlər təqdir. Qarşılığında ərazi mübadiləsi. O, yəni bir belə bilək, qəzet əfsanəsi, şəhər əfsanəsi, gerçəyə dayanmayan bir məsələdir. O cür dəyərləndirmə, qiymətləndirmə yoxdur, hazır deyil. Bununla bağlı iş gedir. Azərbaycan beynəlxalq arbitraj mütəxəssislərini dəyərləndirmə prosesinə cəlb edib. Biz heç çaqdırmadan türlər demiş, o dəyərləndirməni aparırıq. Nə qədər bizim ərazimiz, əhalimiz zərər görüb, onların qiyməti, onların dəyərləndirməsi beynəlxalq normalara və normativlərə bir də 89, 90, 91-ci və 94-cü ilə qədər olan müddətdə nə qədər olur? Aha. Bundan sonra biz bunu gündəmə sürəcəyik və o kompensasiyamızı tələb edəcəyik. Lakin Zəngəzur dəhlizi məsələsi Azərbaycanın bir alver predimenti deyil, vazgeçilməzidir, strategiyasıdır və bunu da Azərbaycan Prezidenti və Ali Başkomandan İlham Əliyev həm zamanında, həm də bütün zamanlarda 3 il boyunca dəfələrlə səsləndirib. Doğrudur, dünən Türkiyə Prezidenti və Azərbaycan Prezidenti Naxçıvan görüşündə bir az fərqli laddar söylənildi. Bəli, məsələn, gizli mesajlar var idi o görüşdə. Erdoğanın açıqlamasının bir ondan ibarətdir ki, ermənilər Zəngəzur dəhlizinin açılmasını istəməsələr, bu yandan keçəcək. Bu biraz Ermənistana mesaj verməkdir ki, biz elə çox da belə sinov getmirik. Bu sənin üçün də həm üçün. Gerçəkdən də belə, bu bizim üçün xəyallar ötəsi bir məsələdir. Erdoğan və İlham Əliyev bütün türk millətçilərinin zaman-zaman xəyallarında olan deməli, hədəflər gerçəkləşdirirlər. Onlardan biri də yaxın gələcəkdə növbəti mərhələ
üçün nəzərdə tutulan Zəngəzur dəhlizi məsələsidir. Amma bu həm də ermənilər üçündür, həm Rusiya üçündür, həm Gürcüstan üçündür, həm əslində normal yanaşda İran üçündür. Düzdür, İran çox çəkinir və istəyir ki, onun ərazisindən keçsin bu dəhliz. Və bütün bunların hamısının cəmindən o çıxır ki, Azərbaycan istənilən halda necə ki, bu xan kəndini söylədi və artıq həll edib demək olar. Yerdə qalan ermənilər yaşayan ərazilərdə müstəqil suverenliyini bərpa etmək ərəfəsindədir. O cümlədən də Zəngəzur dəhlizi də belə olacaq. Yəni, ansızın biz bu məsələni həll edəcəyik. Yəni, zaman almasına rəğmən Azərbaycan bu məsələdə də öz iradəsini mütləq şəkildə geri edəcək. Dünən Naxçıvan samiti, bir Türk samiti erməni mediasında necə getdi? Bunlar yoxşuqla Zəngəzuru həll edəcəklər, növbəti hədəf Zəngəzurdur. Onların o içərik boş şeydir, amma mahiyyət itibarilə nədə haqlıdırlar? 19 sentyabrda 23 saatlik əməliyyat əslində bir mərhələ xarakterli bir prosesdir. Mərhələ açdıq. Yeni mərhələnin hədəfləri var. Artıq masada həll olunacaq bəli, hədəflər. Bu Zəngəzurdur. Yox, mən elə bir söz demədim. Deyirəm ki, yeni mərhələnin fərqli hədəfi var. Artıq o Xankəndi deyil. Xankəndi hədəfi burada. Proses sadəcə zaman alacaq. İndi o birisi hədəf nədir? Zəngəzur. Əsas məsələ nədir? Naxçıvanın blokadasını aradan qaldırmaq. Bilirsiniz ki, 1920-ci ildən üzü buyana Azərbaycanın qərbi Zəngəzurunu Ermənistana Sovet hökuməti bağışlayandan üzü buyana, yaxud indi bəzi deməli, məsələlərə, iddialara görə Azərbaycanın milli hökuməti bağışlayandan üzü buyana Naxçıvan blokadalar. Naxçıvanın təhlükəsizliyi Azərbaycan üçün son dərəcə strateji əhəmiyyət kəsb edir. O cümlədən Türkiyə üçün Qars müqaviləsi əsasında da Türkiyə oraya bilirsiniz hami bir dövlətdir, qoruyucu bir dövlətdir. Belə bir o və ermənilərin də konstitusiyasında da və indiki cari hərbi siyasi hədəflərində də Naxçıvan onların ərazisi kimi göstərir. Belə bir məqamda birinci sıraya artıq Xankəndi məsələsi həll olur, keçir Naxçıvan məsələsi. Və Naxçıvan həm də bizim üçün Türk dünyasına açılan bir qapıdır və eyni zamanda da bütün dəhlizlər üçün də xabdır. Strateji bir əhəmiyyət kəsb edir. Həm Türkiyə üçün, həm bizim üçün, həm Çin üçün, həm Rusiya üçün, həm dünya türklüyü üçün, həm Turan Aryalı üçün. Bu baxımdan da proses o qədər böyükdür ki, onu yəni, ya masada, ya sahədə Şahramanyan, Paşinyan hansısa bir yan həll edə bilməz. Bölgənin üç nəhəng lideri Aliyev, Erdoğan, Putin. Bu məsələ olmasına qərar vermiş. Yəni, buradakı üçlü təmas çox önəmlidir. Bölgə üçün çox önəmlidir. Rauf bəy, bu qədər, bax, bu məsələlərin içərisində, bu məsələlərin akabində sülh məsələsi, sülh sazişinin imzalanması bizə artıq lazımdırmı? Və ya hansı tərəfə lazımdır? Ermənistana çox lazımdır, üzr istəyirəm. Ermənistan üçün son dərəcə əhəmiyyətli bir məsələdir, həyatı məsələdir. Əgər sülh imzalanmasa, artıq Ermənistanın dövləti təhdid altına düşür. Təhdid altına düşür. Paşinyan bunu anlamalıdır və yəqin böyük ehtimalla da bunu anlamış durumdadır. Və ona görə də artıq mənə elə gəlir ki, yalvarışlar da başlayıb bundan bağlı. Hesab edirəm ki, Azərbaycan indi bəhs bu məqamda sülh müqaviləsi üçün daha israrlı, daha iddialı təkliflərlə çıxış eləyə bilər. Bizim 5 prinsipimiz var. Onlar qalmaq şərti ilə təbii ki, zaman və şərtlər dəyişdirilə bilər Azərbaycanın xeyrinə daha yaxşı məqamda. İstəmirlərsə, heç biz də istəmirik. Biz onsuz da ərazi bitirdik. Bizim itirəcək bir şeyimiz yoxdur əslində məsələdə. Biz artıq suverenliyimizi, ərazi bitirdiyimizi, sərhəd bitirdiyimizi hamısını həll etmişik. Sırada nə qalır? Seçki bitirdiyi. Biz 30 ildir Xankəndi və ətraf ərazidə seçki keçirə bilmək təbii səbəblərdən. İndi onu həll edəcəyik. Yerdə qalan ermənilər də bizim vətəndaşlığımızı, sənədlərimizi asan xidmətdə qəbul edib seçkiyə də qoşulacaqlar. Bunun şübhəmiz yoxdur. Yəni, özləri seçim bunların sülh müqaviləsi imzalamasa, Ermənistan bir künçdə bütün enerji və mega projelərdən kənarda və bu cür rəzil və kasıb vəziyyətdə və daxili böhranların içərisində çabalayaraq qalacaq.
Yok, bunlar ağırlı olsa sülh müqaviləsi de imzalayacak. Azərbaycan Türkiye ittifakına biyet edecekler, normallaşacaklar, münasibetler, yollar açılacak, Türk biznesi yavana gelecek. Azərbaycan elbette ki, olunacak. Bilirsiniz, Akın Hanım, bu milletin demeli, əcaib görüşleri ve xəstə təfekkürü olduğunu biz hamımız iller ərzində gördük. Mesela küçük bir topluluqdur, iki dənizin arasını özlerine götürmek için iddia edildi. Dənizdən dənizə Ermənistan, Böyük Ermənistan. Sonra keçdilər Miyatsuma, Azərbaycan bir qismini özlerine birleşdi. Sonra keçdilər ikinci Erməni dövləti, Arçaq modeline. Bunların hamısı sarsaq modellerdir. Hamısı ermənileri bitirən modellerdir. O köç fotolarına ve videolarına bakırsınız mı? Köç arayadır. Böyük Ermənistana deyil. Xəzər dənizinə doğru deyil. Sevan veya bizim onların Sevan, bizim dediğimiz Göçək gölünə. Oranı da itirəcəklər. Yəni ermənilər bu cür yanlış düşüncəylə 135 milyonluq Türk arealında Türklərə qarşı olmaqla özlərinin bütövlükdə yox olma təhdidilə üzə qoyublar. Bunu anlayan bəzi tarixçilər var, bəzi strateqlər var, bəzi blogerlər var, bəzi vətəndaşlar var ki, İran tərəfdən Türk, Gürcüstan tərəfdən Türk, Azərbaycan tərəfdən Türk, Türkiyə tərəfi Türk zaten və İrdır'da və o Qars'da, Ardahan'da olan Azərbaycanları da nəzər alsın, həm də Azərbaycan Türkləri. 135 milyonluq bir areal düşünün. Və bu arealda 2 milyonluq yerdə qalan erməni düşünün. Və bunların heç gələcəyi yoxdur ki. 10 il sonra onu düşünün. Yoxdur bunların. O baxımdan bunların yolu nədir? Bax, özləri də deyirlər, ağıllı məntiqli ermənilər də çıxır. Ezokyans kimi. Məsələn, deyirlər ki, biz Türkiyə ilə təcili şəkildə, acil olaraq münasibətlər düzəldir. Onların bizi sərhədləri aşmasına, diplomatik münasibətlərin həyata keçməsini təmin etməliyik. Bunun üçün nə etməliyik? Təcili referendum keçirib konstitusiyadan ağrı dağını çıxartmalıyıq. Çünki konkret olaraq Türkiyə ərazisinə iddia var. Heç bir özünə hörmət edən dövlət ərazisinə iddia edən bir ölkə ilə və konstitusiyasında olan iddia ilə oturub bir masada söhbət eləməz, münasibət qurmaz, diplomatik və yaxud biznes, ekonomik məsələləri açmaz. Və Türkiyə üzərindən normallaşma həm də qərblə normallaşma deməkdir. Qərblə ki, erməniləri indiki lideri Paşinyan ona dəyər verir və qərb uşağı rolunu oynayır. Qərblə təmas üçün qərbin heç bir dövlətinin Ermənistanla sərhədi yoxdur, Güney Qafqazda heç bir gücü yoxdur, əskəri varlığı yoxdur, birindən başqa. NATO dövləti olan Türkiyədən başqa. Əskəri güc Güney Qafqazlarda 102 il sonra Azərbaycan əməliyyatı və siyasəti nəticəsində geriyə qayıbdır və sınırlar, sərhədlər var. Geniş, böyük sərhədləri və hazır gömrük qapıları var Türkiyə ilə. Yəni, Türkiyə ilə inteqrasiya həm də NATO ilə inteqrasiyalı. Türkiyə ilə inteqrasiya bu Paşinyanın Rusiyadan qurtulma hədəfi istiqamətində atılan addımdır. Bütün bunların hamısının fonunda bir çıxış nöqtəsi var. O da Azərbaycan-Türkiyə ittifaqına biyət eləməsidir. Paşinyan əslində ağıllı jurnalistdir. Axmaq dövlət başçısıdır. Amma çox ağıllı jurnalistdir. Mən onun məqalələrini oxumuşam. Zamanında tanıyırdım onu mən. Və onun çıxışlarını, onun açıqlamalarını geriyə dönərək bir daha mən oxudum. Hansı ki, Rus dilində çevrilisi var. Və o zamanında çox sağlam düşünüb. Bizim Qarabağdan tutmuş, Qarabağ yükündən xilas olmadan tutmuş Türkiyə ilə münasibətlərə qədər öz iqtidarlarına müalifətdə olub hər zaman. Sadəcə cəsarət edib indi erməni terrorundan qorxaraq onu həyata keçirə bilmir. Ki, bugün deyiləsində suiqəstlə bağlı bir neçə nəfəri tutdular, onun həyatına qəsd eləməyə çalışdı. Erməni terror təhdid edir. Bilirsiniz ki, erməni terror... Diaspora da təhdid edir. Xaricdə oturan diaspora da erməni... Diaspora erməni terrorunun... Ana təməlidir, qərbdəki yapılanmasıdır. Bizim 1870-ci illərdən, 75-dən başladı ilk olaraq. Qurulan terror təşkilatlarının hədəf və mahiyyəti anti-Türkdür. Yəni, bir Türk ilqinə qarşı qurulmuş bir hörgüddür bu. Və indiyə qədər də Türklərdən başqa heç kimdə qanını tökməyir. Bir istisna oldu. 99-cu ilə ya 97-ci ilə parlamentə girdilər və normallaşmaya doğru gedən bir heyəti yox etdilər orada.
İndi Paşinyan həmin ikinci dəfə bir ermənini erməni terroru gözləyir. Bax, məsələ budur. Terror gəldi, gəldi, gəldi. 150 il yol gəldi. İndi erməni terroru ermənilərin özünü təhdid edir. Azərbaycanın apardığı nəhəng və tarixi fəaliyyət nəticəsində ermənilərin 200 illik hədəfləri darmadağın oldu. Təkcə bir ordunun çökməsi deyil, bir dövlətin iddialarının çökməsi deyil. Bu, dünya ermənizminin ideoloji siyasi olaraq məhvidir. Və onlar ona görə bir-birinə giriblər. Bax, erməni diasporu artıq bölünü parçalanıb. Erməni kilsəsi erməni dövlətinə qarşıdır artıq. Yəni, indiki hökumətə qarşıdır. Eyni zamanda erməni hakimiyyəti həm kilsəyə qarşıdır, həm diaspora qarşıdır ki, əllərini çək məndən. Mən Ermənistanın 29 min kvadrat kilometr ərazisini qorumağa mükəlləfəm, yoxsa onu da etirəcək. Paşinyan bunu deyir, ha, yəni bunu söylüyür. Bax, belə bir durumda təbii ki, ermənilərin yox olma təhdidi ilə üz-üzə gəldiyi bir durumda yeganə addım, məntiqli addım, qorumadan sonra müqaviləsini imzalamaqdır. Və normallaşmaya addım atmaq. Bu sülh müqaviləsinin imzalanması siz özünüz də vurğuluyorsunuz ki, diaspora, orada terror təşkilatı, yəni bu əslində Paşinyanın özünə də, təbii ki, bu mahiyyət etibarilə bunlar da əslində mani olan. Yoxsa Paşinyana qalsa, düşünürəm ki, siz də deyirsiniz ki, mən onun məqalələrini oxumuşam. Yəni, həqiqətən də fərqli bir Paşinyan var, fərqli bir terror düşüncəsi. Qarabağdan mühüksən qurtulmalıyıq. Üstəlik getdi Şuşada meymun kimi hoppandı, düşdü, araq üstü rəqs elədi. Bizim prezidenti əsəbləşdirdi və bütün ölkə ictimaiyyətini. Həmin vaxtı yadınızdadır mı? 20-ci ilin may ayıdı, ya aprel ayı. Apreldə. Bütün ictimaiyyət tələb edildi, vur, vur, vur. Yəni, Şuşanı vur. Çünki bizim ürəyimiz soyusun o. Həmin Paşinyan idi. İndi özünə gəl, həmin vaxtı deyildi ki, Qarabağ Ermənistandır, nöqtə. İndi isə deyil, Qarabağ Azərbaycandır, 3 nöqtə. İndi isə, indi artıq son məqamda deyir ki, həqiqətən də Göyçə gölü Ermənistandır. Artıq bura sual işarəsi qoyur. Düşünürəm ki, çox şey, çox yol qət elədi deyilə Paşinyanın özü də. Siz Paşinyanla bağlı məsələyə gəlmişkən, istəyirəm ki, Paşinyanla bağlı biz diqqət çəkək nəyə? Qarabağda erməni ordusunun uzuzmasının səbəbi Paşinyan idi mi? Mən bu sualı niyə görə verirəm? Çünki Azərbaycan idi, Azərbaycanın gücü idi. Gücü idi təbii ki, nə Paşinyan, nə? Orada bizimlə bərabər, Paşinyanla bərabər Azərbaycana uduzan Sərkisyan da oldu, Levant Interpretasyan da oldu, Köçəryan da oldu. Bunlar ordunu 30 il ərzində kimlər təşkil eləmişdilərsə, güvaki məğub edilməz erməni ordusunu. Hamısı uduzdur. Yəni, Azərbaycan güclü oldu, Azərbaycan qüdrətli oldu, Azərbaycan böyüdü, Azərbaycan dövlətinin strategiyası, Azərbaycan ordusunun bütün dünyanın ən yeni texnologiyası ilə təmin olunması istiqamətinə yönəldiyi üçün biz üstün gəldik və biz təkcə Qarabağ ordusunu, Qarabağda olan erməni silahlarını deyil, tövbədə Ermənistan ordusunu darmadağın edəmişik. Mən niyə görə bu sualı verirəm sizə? Paşinyanın devrilməsi, bugün Qarabağda gedən prosesi necə təsir edə bilər, necə ətkiləyə bilər? Təbii ki, burada Rusiyanın da mövqeyi var. Məsələn, Zaxarova etiraf edir ki, onlar üçün Ermənistan vacibdir, amma Paşinyan onların umurunda deyil. Onlar bunu ifadə edirlər. Məsələn, Ermənistana gələn kimi, Paşinyan hakimiyyətə gələn kimi artıq KTMT-dən çıxmaqla bağlı mesajlar verdi ki, yenə də mesajlar verilir ki, KTMT-dən ayrılacaq. Yəni, bütünlüklə Rusiyanın əlini, belə deyim də, qırmağa çalışır öz ölkəsindən. Yəni, bugün Paşinyanın devrilməsi Qarabağda hansı ətkilər yarada bilər və heç bir ətki yaratmaz mı? Yox, bu Paşinyanın devrilməsinin və yaxud oraya revanşistlərin gəlməsinin məsələyə heç bir artıq dəxil yoxdur. Dediyimiz kimi, Güney Qafqazda baş verən proseslər üç dövlətin anlaşması əsasında baş verildi. Rusiya, Türkiyə, Azərbaycan. Bu prosesi İravan küçələri qurtara bilməz, mümkün deyil, heç bir şey ola bilməz. İstəyir, orada 500 min adam yaşır, Paşinyan 6-7 dəfə devirsin. Özlərinə təsir edə bilər, Ermənistanı daha zəif düşürə bilər. Amma Qarabağla bağlı məsələ 19 sentyabrda bitdi. 44 plus bir gün və məsələ bitdi. Və Qarabağın taliyyə həll oldu.
Yani Qarabağın tale onsu da 20-ci ildə həll olmuşdu bizim xeyrimizə. İndi yerdə qalan ərazilərdə suverenliyimiz bərpa olundu. O süreç yani müəyyən bir yol getməkdədir. Kısa bir müddət ərzində bunların hamısı necə ki Şuşada, Zəngilanda və Kəlbəcərdə, digər yerlərdə, Füzulidə necə ki proses getdi, orada da yeyilir. Anda Ağdərədə sabahdan başlayıb, yobrusu gündən sabah yer gəlmişkən anım günüdür və Vətən müharibəsinin, 2-ci Qarabağ müharibəsinin başlanması günüdür. 27 sentyabrdan üzü bu yana Azərbaycan yeni Azərbaycandır. Büyün Stupiyasına çıxdığımız o yeni Azərbaycan tipi var ya, bax Azərbaycanı da ürəklə artıq yeni Azərbaycan demək olar. Niyə? 26 sentyabr zehniyyəti, 26 sentyabr düşüncəsi, 26 sentyabr baxışı və 26 sentyabr milləti daha yoxdur. Yoxdur. 27 sentyabr zehniyyəti özünə güvənən, qalib və öz yolunu, strategiyasını belirlemiş dünyanın en saygın bir milletinden artık söhbət gedirdi. Biz değişmişik. Bizim identifikasiya kodumuz değişir. Biz artık məğlub, yazıq, uduzmuş, ərazilərini kaybetmiş bir milletten qalib, məğrur, özünə güvenen, içindən şehit verib, gurur duyan və qazi verib onun xidmətində dayanan, ordu verib onun arxasında dayanan bir millətdir. Və bu millətin də, bu ordunun da, bu dövlətin də başında dayanan adam bir dünya çapında bir strategdir. Dünyadakı bütün tendensiyaları və gəlişmələri, yeni durumları, regionda və subregionda gidən prosesləri incəliyib, Azərbaycanın xeyrinə nəticələr çıxarıb adım atan bir rəhbərdir. Yəni, bu baxımdan da millət, dövlət və rəhbər ittifaqı, ordu ittifaqı yaranıb, irəli gedirik biz. Bu 200 illik bir döngünün, bir, yəni sikl, döngü sikl deməkdir. Rusçadan, ingiliscədən Türkçəyə çeviririk. Bir döngünün 20-ci ildə, 3 il bundan əvvəl dayandırılması və yeni bir döngünün əsasının qoyulmasıdır. Bu 3 ildə keçdi, daha 3 ildə keçdi. Bizi Azərbaycana baxsanız görəcəksiniz ki, daha bir nailiyyət əldə olunub. Məsələn, Turan arealında bir Şengen yaradılıb məsələn. Bax, onun ərəfəsindəyik, 27 sentyabrın ərəfəsindəyik və məhz belə bir ərəfədə də çox şükürlər olsun ki, gəldiyimiz nəticələr 19 sentyabrdan 23 saatlik əməliyyatdan sonra tamam fərqlidir. Bir daha altını çizirəm. Biz mərhələ xarakterli bir prosesi arxada qoyduq. Çox uğurlu, dünya çapında heç bir Azərbaycana zərər gətirməyən bir hərbi operasyon keçirdik və indi onun qeyri-hərbi qismini həyata keçirməklə məşğuluq. Və düşünürəm ki, bundan sonra da Azərbaycan öz iradəsində necə ki 44 günlük savaşda necə ki eləmi, həmin o 44 plus 1-də yenə də öz iradəsini davam elətdirəcək və öz nailiyyətlərini də tariximizə şanlı-şanlı yazacaq. Sizin sözünüzə qüvvət, Rauf Bey. Bir zamanlar biz görən xan kəndiri görəcəyi sualı verirdik. 10 gün əvvəl deyil. Görəcəyik deyirdik. Amma bugün deyirik ki, görən yaxın zamanda nə vaxt gedib orada istirahat eləyəcək? Bu sualları verən bir xalqa çevirdiyində və nə mutlu ki, artıq evlatlarımız o əzginliklə, o əzrikliklə böyüməyəcək. Ki bizim yaşlılar böyüdü, bizim atalarımız o ağrını çəkdi, artıq bizdən sonrakılar onu görməyəcəklər. O ağrıları yaşamayacaqlar. Mənim də bir arzum var. Şuşada ilk dəfə 13 may 21-ci ildə qələbədən cəmi bir neçə ay sonra Şuşada olanda canlı yayın açdım və orada bir niyyət elədim ki, qısa zamanda inşallah Xan kəndindən də bir canlı yayın tamaşaçılarımız üçün, TV müsahibəti üçün həyata keçirəcəm özüm şəxsən. Çünki mən niyə indi əlimdə telefon bir media qrupun sahibi olaraq, bir 50-dən yuxarı çalışan olaraq, baxmayaraq özüm əlimdə telefon reportajları edirəm. Çünki mən buna həsrət idim. Mən 30 il məğlubiyyətin reportörü olmuşam, yazar olmuşam, köşə yazar olmuşam. O siz dediyiniz acıları cismimdə, ruhumda, qanımda daşımışam. İndi 3 ildir biz elə xoşbəxtik ki, biz qələbədən, növbəti qələbədən, Xan kəndinə bugün mü girəlim, sabah mı girəlim? Xan kəndinə bayrağı 3 gün mü soramasalam, 10 gün soramasalam, bunu müzakirə edirik. Biz nəyi müzakirə edirik? Ağdam da getdi,
tutaq ki, Şuşa getdi, Kəlbəcər itilildi. Biz bunları yazmışıq və yaza-yaza da həm də biz təkcə onu yaşamamışıq. Ən əzablı bilirsiniz nədir? Torpaqları itiləsin, yaxınlar şəhid olan və sən ümitsiz vəziyyətdə ümit verməyə məcbur olasan yazan. Jurnalistlərin üstündə böyük öhdəlik düşür. Bizim, mən geriyə dönüb təhlil edirəm, heç biz yerdən də təlim almadı. O vaxt nə dövlət var idi, dövlət olan da pərakəndə bir qorumuydu. Özümüz belə bir qənaətə gəldik, ayrı-ayrılıqda bir yerdə sözlər bir yerə qoymadı. O zamanın yazarlarının hamısında bir qırmızı xətt var. Məğlub olduq, amma təslim olmayaq. Yenə də dedik, gedəcəyik, qaçaracaq, Şuşa bizdə olacaq, Şuşaya gedəcəyik. Yəni, bu arzunu məğlubiyyəti yaşaya-yaşaya biz eyni zamanda ümitsiz vəziyyətdə ümit paylamışıq yazılarımızdan. Ona görə də mən o keçmişi olan bir yazar kimi indi sevə-sevə əlimdə telefon reportaj aparıram. Bəli, o mutluluğu yaşadınız. Hə, mən heç olmasa yaşımın 57-sində, 55-sində, 58-sində, Allah qismət edərsə, məsələn, Göyçə Göl ətrafında, 60-ında, heç olmasa əlimdə telefon deyim ki, bax, mən də bu reportajı Rauf Arifoğlu olaraq azad etdiyimiz vətən torpaqlarından, türk yurtlarından sizə ərmağan edirəm. 21-ci ilin 13 mayında bunu niyyət eləmişdim. İnşallah az müddət sonra, bir neçə ay sonra bunu həyata keçirəcəm. Mən ümid edirəm ki, biz Yeni Azərbaycan komandası da elə sizin yanınızda çiyin-çiyinə o canlı efirləri eləyəcəyik. Rauf Bey, çox təşəkkür edirəm maraqlı müsahibə üçün və çox duyğusal bitirdik. Təəssüf ki, son notlar duyğusal oldu, amma həqiqətən də bugün bu qururu biz yaşayırıq və bizə bunu yaşadan Ali Baş Komandana və onun Müzəffər ordusuna həmd olsun, şükürlər olsun, təşəkkürlərimizi bildiririk. Bir daha sağ olun. Sağ olun. Belə dəyərli izləyicilərimiz, Yeni Azərbaycan Televiziyası öz canlı efirini burada yekunlaşdırır və xatırladıram ki, studiyamızın qonağı Yeni Müsavat media qrupunun rəhbəri Rauf Arifoğlu idi. Əsən qalın, bizimlə qalın və gözünüz Yeni Azərbaycan Televiziyasında olsun.